Şeyx, mənhəclə əqidə, yəni zahirlər düz tərifi. Yox, ümumiyyətlə mənhəclə əqidə məsələsində biz neçə ay əvvəl olub, o barədə soruşulub da, yayılıb da, qardaşlar neçəsi cavab verib o barədə. Yəni mənhəclə əqidə elə bir ki, belə deyək də, İslamla iman kimi. Ayrılıqda İslam gələndə, imanın rükunları içindədir, içində deyil. İçindədir. Ayrı-ayrı gələndə isə İslam nədir? İslam ayrıdır. Zahiri rükunlar, iman isə daxili iman var. Yəni, imanın rükunlarıdır. Yəni, mənhəclə əqidə deyiləncidir. Yəni, bəzi ola bilər ki, kimsə, məsəl üçün, əqidə ilə əhlüsün olsun, sələf olsun. Ancaq ola bilər ki, mənhəclə olsun, müəyyən nöqsanlar olsun. Yəni, düzdür, bugünkündə insanları mənhəc sözünü elə başa salıblar ki, elə bir ki, misalı nə nətər çəkəcəm, qoy, incən indisin, düz başa düşsən, düz başa düşsən, özü bilər. Yadınca əl isə təkvir fitnəsi təzəcə başlayanda, hakimiyyət məsələsi nəyə qalq, nəyə nisəncə eləmişlər, tovvidi nisəncə ruq neydi? 4. Yadınca əl o məsələ, o təkvirçilər, xavarizlər, bir, deməli, 2005-də, 2006-da Hacı Balazat gəlib dəvətlərin başlayanda. Yəni, ən birinci tağutdan danışan kimi dillərinə nəyi gətirirlər? Hakimiyyə məsələsi. Yəni, tofi, tovidin üç qismi, uluhiyyə, rub, əsmə, yox, bundan yox. Ancaq, ancaq sən hakimi təkvir eləməlisən, sonra gəl otur tofidən danışaq. Yadıcı əlir o məsələ, qardaşlar. Bəli, bəli. Yəni, məncə burada təzə uşaq az, çoxu köhnədir burada, qardaşlar. Bəlkə yaşlar az ola bilərdi. Yəni, əgər kimsə yaxşı, belə deyim də, 34-33 isə, çox gözəl bilir ki, o ərəfələrdə Hazbola gəlir, bu təkvir dəvətinə başlayanda birinci təkvir edirdilər. Yəni, Allahın hökmünün hökmünün hakim nədir? Denən birinci kafirdir. Sonra sən öz əhatələrinə salırdılar, sən oldun bunlardan. Ta səndə zahir əməllərdə nöqsan var, yoxdur, önəmli deyil. Əxlaqın var, yoxdur, önəmli deyil. Ondan sonra, nə bilim, filan günahları etsən önəmlidir. Əsas məsələ o idi ki, sən təkvir eləyirdin, tardiyyəti sən oldun artıq, onlara görə müvahid oldun. Yəni, bu yükündə də mənhəc məsələsində, yəni, elə bir şey vəziyyətə salıblar ki, mənhəc camata o qədər qorxudublar ki, mənhəc deyən kimi, adam onun əxlaqına, əməlinə, dininə, zahirinə baxmır. Bir dənə, bir dənə şey. Hakimiyyə məsələsində bunda problem var. Siz o ilə bu nə olur? Yəni, bugünkü də mənhəc məsələsi bir dənə o ilə ölçülür. Yəni, ola bilər ki, insanda hakimiyyədə problem olmasın. Ola bilər ki, nə vaxtsa məsələn desin ki, hakim zalimdir, vəxtə belə olub, belə olub. Nə vaxtsa? Ola bilər, biznesində məşğul olub, müəyyən bir vergi filan sıxıbca deyilib, nəsə bir söz deyib və yaxud da ki, yaxın qohum əqrabasında bir problem olub, əsəbləşməsə söhb eləyib. Yəni, bugünkü də mənhəc deyəndə insanlara elə bir ki, tovvidin dördüncü qismi kimi hakimiyyəndə bunlar da ala verir. Yəni, təkvirçilər o baxımdan ala verirlər, bunlar da hansı baxımdan? Bu məsələdən. Yəni, mənhəclə əqidə bəzi məsələlərdə birləşə də bilirlər, bəzi məsələlərdə nədir? Ayrı da bilirlər. Yəni, yenə deyirəm, insan ola bilər ki, etiqadı, əhlüsünün etiqadı olsun. Hər bir məsələdə. Ola bilər ki, amma mənhəcdə, məsələn, dəvət üslubunda ola bilər nurçu olsun. Və yaxud ola bilər ki, təbliğatçı olsun. Aydın, yəni, fikrimi başa sala bilirəm, yəni, mənhəclə əqidədə fərqi hiss eləyə bilirik, yoxsa başa düşürüz, başa düşmürük yoxsa. Bax, ola bilər ki, insanın əqidəsində problem var. Tutam ki, belə deyək də, müsəlman hakimlə bu insanın, belə deyim, fikrində biraz dəyişikliyi var. Yəni, o müsəlman hakimi, məsəl üçün belə deyək, etiqad edir ki, müsəlman hakim hökmən şəriətlə idarə eləməlidir. Əgər şəriətlə idarə eləmirsə, bu artıq müsəlman hakim sayılmır. Yəni, təkvir də eləmir. Yəni, umumi hökmlə deyir. Bu cür tələffüz eləyən, nitq söyləyən insanın mənhəcində problem olur, olmur? Var. Olur. Niyə görə? Çünki bu, hakimə qarşı düzgün etiqad daşımır. Müsəlman hakimə qarşı nə eləmir?
düzgün etiqad daşımır. Orada artıq onun əqidəsində də problem olur. Avtomatik də o əqidəsində o cür problem olduğuna görə də bu insan mənhəcində nə yaranır? Problem yaranır. Çünki mənhəc iləyənə qardaşlar bir dənə hakimiyyət məsələsi deyil. Əgər bir insanın hakimiyyət məsələsində əhlüsünlərin rəyində olsun, namazın tərkində əhlüsünlərin rəyində olsun, bütün etiqat məsələndə əhlüsünlərin mənsəbində olsun, əhlüsünlərin rəyində olsun, amma əxlaqsızın biri olsun, zahirdə fasikin biri olsun və yaxud və s. filan filan nöqsanlar olsun. Kimsə deyə bilərmi ki, bu insan sələf mənhəci üzərindədir? Xeyr. Niyə görə? Çünki sələf o cür mənhəc olmuyor. Sələfin o cür, o etiqatla, etiqatdan yanaşı, onun bu məsələdə də mənhəci normal olub. Yəni, mənhəc iləndə təkcə sırf etiqatla bağlı məsələ deyil. Mənhəc yoldur, üslubdur, metoddur. Yəni, hər bir məsələdə yaxınlaşmaq üslubudur, metodudur. Yəni, harca qardaşlar başa düşürük, yoxsa... Yəni, yenə deyirəm, mənhəc məsələsini, yəni, bugünkü gündə elə bir vəziyyətdə təqdimat eləyə bilər ki, yəni, qardaşların çoxu elə bilir ki, ümumiyyətlə, bunlar heç vaxtı mənhəc bilmir. Əslində, əlhəmdülillə, dəvət başlayandan bugünə qədər bidət əhli ilə mübarizə gedib, xavaricilərlə mübarizə gedib, təkvisçilərlə mübarizə gedib, eləcə də rafizlərlə, nurçularla, təbliğçılarla, hər bir bidət əhli ilə. Hətta bizim qardaşlar, belə deyim, zahirdən fasiqliyi olan qardaşlarla belə dəvət aparablar. Bu mənhəz, mənhəz deyil. Mənhəzdir. Sadəcə bugünkündə insanlara aşırılan bu mənhəz, mənhəz bir dərslər, mənhəz gedir. O əslində heç bir mənhəz filan dərinə geçən dərslər deyil o da. Sadəcə bu həddədi fikri, ondan sonra cəhv və tədil fitnəsini insanlar nə adı ilə saramaqdır? Mənhəz adı ilə. Çünki siz gedib cəhr və tədil elmində kitablar yazılıb təxminən 3-cü əsrə qədər. 3-cü əsrə qədər. Heç birində bu mövzuları görməyəcəksiniz. Cəhr və tədil müstəqil bir mühəddislərin elmidir. Onun ilə da sənin kimi, mənim kimi cahil savadlar məşğul olmayıblar. Onun ilə məşğul olanlar olub İmam Buxari, Darqutni, İmam Müslim, İmam Əhməd, Əli ibn Mədini, Yahya ibn Mədini, bu kimi insanlar, Yahya ibn Məin, Əli ibn Mədini, bunlar məşğul olurlar. Onlar da İslamiyyətin, hədis elminin ən yüksək zirvələrində olan insanlar olurlar. Olmayıb, heç bir onlara çatmayıb. Nə Şeyx Albani, nə Şeyx Hınbaz, nə Şeyx Hüseymin, heç biri hədis elminin zirvəsində onlar qədər olmayıb. Çünki bu elmin əsasını kim qoyub? Onlar qoyublar. Ona görə bugünkündəki təqdim olunan cəhv və tədil fitnəsinin, həddədi mənhəcinin mənhəc adı altında sələf camatına sıramaları bu açıq-aşkar həmən insanların həddədi olduğunu isbat edir. Heç bir də mənhəc filan aidiyyəti yoxdur. Çünki kimsə buna əmin olmaq istəyirsə, o uşaqların təhsil aldığı yerlərdə onlarla bir yerdə təhsil alan qardaşlardan soruşsun. Ki o Misirdə kimlərin yanında olub. Filan yerdə kimin yanında oxuyub. Filan yerdə nə tərəyib, filan yerdə nə tərəyib. Bu kifayət eləyəcək. Sadəcə müəyyən bir vaxt lazım idi, müəyyən bir bunlara belə təkan lazım idi bu fitnələrlə bura salmağa. Halbuki hər il gəlirdilər, camat burada əlhəmdülə əhlüsünə mənhəzi üzərində idi. Yer yox idi onların girməyinə. Yer yox idi. Sadəcə nəfsi söhbət, dünya, həsəd, iftira, böhtan, yalan. Bunlar hamısı səbəb oldu ki, müəyyən bir insan, müəyyən bir insanlar yanında bu fitnəyə yəni, təkan verdilər. Qutardı yəni. Amma mənhəc məsələsini şişirmək, fankas mənhəc üzrə mütəxəssisdir. Mən razıyam. Müasir sələf alimlərindən birinin adını çəksinlər ki, ona deyilir ki, bu mənhəc üzrəndə mütəxəssisdir. Var elə bir alim. Ümumiyyətlə, mənhəc sözü altında belə bir ayrıca elm də yoxdur. Çünki insan əgər etiqadı, əxlaqı, sülüku, dəvət üslubu, hər bir şey sələf üzərində, əlhəmdülə sələf mənhəcə o deməkdir. Sələf mənhəcini ayrıca ayırıb, xüsusi bir elm kimi, filankəs fikdə gücüdür, filankəs mənhəcdə dəryadır, baltadır, nə bilim, matapilladır, nə bilim, ağız doğrayandır, nə bilim kimdir, cürbəzi ləqəblər.
Yoxdur, qardaşım, sələfdə belə bir ad olmuyor ki, filan kəs matapilladır, filan kəs, nə bilim, rəndədir, filan kəs, nə bilim, dəmir mişardır, filan kəs dəyirmandır, nə bilim, lüboy adamı üyüdür, neyiniyir. Belə şey yoxdur, qardaş. Sələf əhli, alimlər bir-birinə bu ləqəb verməyiblər. Və xüsusi bu mənhəc adı altında fən qoyub, o fəni tədris eləməyiblər. Kiminsə ki, əxlaqı, əməlini təsəvvür edin ki, həmən həddədi fikrində olan insanlar, Allah şahidi ki, qardaşların gözü qarşısında müəyyən yerlər var, rayonlarda var ki, o, həmən o fikrində olan insanlar kart oynayırlar. Sayıqanda bu kart oynayırlar. Etiraz eləyən yoxdur. Siqaret çəkirlər, etiraz eləyən yoxdur. Söyüş söylər, etiraz eləyən yoxdur. Əl-mühüm, sən adili bidətçi görsən, bəs eləyir. Əsas odur ki, adili dinləmə. Yəni, get qumar oyna, nərd oyna, şahmat oyna. Bu şeylər məhsul, amma adili dinləmə. Adil hizbisidir. Adillə ciddi problemlər var. Aza bilərsən. Yəni, kart oynayan insan adili dinləməyə qorxur, azar. Kartlar müstəqim yola gemişəcək. Vallahi, billahi, tallahi, qardaşlar. Əmin olmaq istəsəz, şahidlərin, qardaşların gözü qarşısında olan şeydir. Etiraz deyiblər onlara ki, bu nə əməldir belə? Əsas odur ki, qardaş, sələfiyik biz. Təkvirsizlər. Əsas odur ki, sələfiyik. Necə ki, yazıca eləsə təkvirsizlərə, siqaret çəkməklərin, fasiqlərin etiraz eləyəndə, deyirlər, əsas biz tohvid əhliyik. Əsas biz hakimiyyəti kafir gördük, qutardı getdi. Yəni, bunlar elə zənn edirlər ki, qəlblərində olan hakimiyyəti kafir görmək bunların möminliyinə kifayət eləyir. Bu da həqiqi nədir, qardaşlar? Murciəli idi. Həqiqi murciəli idi. Neyin